Ukrayna prezidenti Petro Poroshenko ölkəsinin NATO-ya qoşulması ilə bağlı referendum keçirmək niyyətindədir. Məlumata görə bu barədə Ukraynanın dövlət başçısı Almaniyanın Berliner Morgenpost qəzetinə müsahibəsində deyib. 4 il əvvəl əhalinin cəmi 16% NATO-ya üzv olmağın tərəfdarı idi. Bugün isə artıq 54%. Prezident kimi mən xalqın rəyini arxalanmalıyam. Güman edirəm ki, ölkəmizdə bununla bağlı referendum təşkil edəcək və xalq öz sözünü deyəcək. Ukraynalılar referendumda hə desə, mən ölkəmizin Şimali Atlantika Alyansına qoşulması naminə əlindən gələni əsirgəməyəcəm deyə Petro Poroshenko bildirib.